Milli Məclisin üzvü Tural Gəncəliyev birbaşa ə, bağlantıda bizi gözləyir. Tural bəy, hər vaxtınız xeyir olsun. Salamlayıram. Hər vaxtınız xeyir. Çox yaxşı, maraqlı bir ə, bir sərəncandır sözün açığı bizi ə, çox sevindirdi. Bununla bağlı görüləcək tədbirlər nə ola bilər? Ə, Şuşanın Azərbaycan mədəniyyətinin paytaxtının elan edilməsi və bu ə, sırada hansı tədbirlərin görülmə ehtimalı var? İlk olaraq o qeyd eləyim ki, sizin də vurğuladığınız kimi çox tarixi və möhtəşəm bir gündür bu gün. Cənab prezidentin sərəncamı ilə Şuşa şəhəri Azərbaycan Respublikasının mədəniyyət paytaxtı elanı edildi. Həqiqətən də Şuşa şəhəri öz adına layiq olduğu həmin o e, simasını, adı e, alır və tarixən mədəni paytaxtımız olmuşdur. E, tarixi mədəni şəhərimiz kimi Azərbaycan xalqının tarixi mədəni irsini özündə əhtiva edən ən gözəl, möhtəşəm bir şəhərimiz olaraq işğaldan sonra, işğal başa çatdıqdan sonra cənab prezidentin məhz bu gün 7 may tarixində belə bir möhtəşəm tarixi sərəncamı imzalaması ona qadalət eləyir ki, Şuşa şəhəri öz tarixi simasını, öz şanının şöhrətini geriyə qaytarır. Və həmin o sərəncamda da qeyd edildiyi kimi, hələ 1977-ci ildə Şuşa şəhəri ümumilli liderimiz Heydər Əliyev tərəfindən tarixi memarlıq qoruğu kimi elan edilmişdi və o vaxtdan hələm 77-ci 1977 1977-ci ildən etibarən Şuşa şəhərinin bir tarixi mədəni şəhərimiz olaraq qorunması, bərpa edilməsi, diqqətli olması həmişə Azərbaycan hökumətinin rəhbərliyinin diqqətində olmuşdur. Və təbii ki, işğaldan sonra, işqal başa çatdıqdan sonra yenidən Şuşa şəhərinin mədəniyyət paytaxtı da elan edilməsi bu gün bir daha göstərir ki, artıq həmin o qara dövr, işğal dövrü başa çatdı və şəhərimizin yenidən canlanması, mədəni tarixi həyatının simasının geri periyada qaytarılması baş verir. Və mən bir Azərbaycanlı olaraq, bir Şuşalı olaraq həm 1900 77-ci ildən sonra, yəni 80-ci ildə Şuşada doğulan bir şəxs kimi, həyatımın ən gözəl vaxtlarını Şuşada keçirmiş bir şəxs kimi, həm o dövrdə yaşamğa yaşayan bir şəxs kimi, şahid olan bir şəxs kimi qürur keçirirəm. Həm də bu günləri, bu tarixi günü sizinlə bir yerdə qeyd eləyərək hər bir Azərbaycan vətəndaşı olaraq qürur keçiririk. Dəyimiz kimi bir növ bunu mən Avropada ə intiqah dövrünə bənzədirəm. Bildiyiniz kimi orta əsrlərdə Avropada bir qaranlıq dövr var idi. Qaranlıq dövr başa çatdı, intiqah baş verdi. Mədəniyyət, ədəbiyyat, incəsənət necə inkişaf elədi? Bax, işğaldan sonra həmin o 28 il sürən işğal dövrü də bizim tariximizdə qaranlıq dövrü idi. Ermənistan təcavüzü işğalı başa çatdı və yeni bir intiqah dövrü başlayır. Şəhərimizə yeni bir sima, yeni bir nəfəs gəlir və əminəm ki, Şuşa şəhərində keçiriləcək gələr yaxın gələcəkdə festivallar, musiqi festivalları, Xalı bülbül festivalı, bədii ədəbiyyat ə, tədbirləri, ə, ümumiyyətlə Şuşa şəhərinin mədəniyyət paytaxtlığı olaraq istər xalq səsləflıqla, istər rəssamlıqla, istər istər ə, musiqi ilə dünyaya parçəti, həmin o görfərlər, həmin o mirvəri əsərlər yenidən olacaq, biz onu yaşayacağıq, görəcəyik və bu günkü sədancam həqiqətən də bir tarix yazdı. Tural bəy, Şuşanın mədəniyyət paytaxtı elan edilməsinin siyasi tərəfləri bəs nədən ibarətdir? Çox yaxşı sualdır. Şuşa şəhərinin mədəniyyət paytaxtı elan edilməsi eyni zamanda siyasi olaraq da bütün dünyaya bir mesajdır ki, artıq Şuşa şəhəri öz tarixi, mədəni simasına, öz tarixi mədəni məxsus olduğu yerə geri qaytdı və bir növ artıq Şuşaya göz dikən, tarixən göz dikmiş imperiyaların, Azərbaycanı istəməyən qüvvələrin axırı necə olubsa və bundan sonra da Şuşaya hansısa bir yad gözlə baxan, başqa bir niyyətlə Qarabağa tərəf niyyəti olan qüvvələrin güclərin arzuları ürəklərində qalacaq. Çünki tarixən biz bilirik ki, yenə də siyasi olaraq, həm mədəni tarix olaraq, həm də siyasi olaraq Gollabakh ətrafında, Şəhər ətrafında bəzi imperiyaların, güclərin, güc mərkəzlərinin iştahları olmuşdur. Ancaq onlar nə qədər çalışsalar da heç vaxt Şəhər şəhərini ə, ala bilməmişdirlər. Müəyyən bir dövr üçün bəli, işğal etmişlər, dağıtmışdılar. Necə ki biz bunu 28 il son tariximizdə hamımız gördük və siyasi yedə, dediyimiz kimi əsas niyyət bundan ibarətdir ki, artıq bütün dünya ə, bilsin ki, ə, bizim torpaqlarımıza göz dikmək qəti mümkün deildir, yol verilməzdir və Azərbaycan Respublikası öz ərazi bütövlüyünü bərpa etdikdən sonra artıq ə, həm siyasi, həm mədəni, həm tarixi intiqat dövrünə qədəm qoyur. Turalbəy, çox sağ olun. Biz sizə uğurlar arzulayırıq işlərinizdə. E, təbii ki, Şuşa bərpa ediləndən sonra yenidən qurma işləri tam həyata keçirildəndən sonra biz orada bir çox mədəni tədbirlərin şahidi olacağıq. E, təbii ki, bu da bir bizi sevməyən e, şəxslərə, bilmirəm birliklərə göz dağı olacaq. Qeyd edək ki